İran prezidenti Hasan Ruhani növbəti prezident seçkilərinin təbliğat təşviqat kampaniyası çərçivəsində Ətantran jənai gün Azərbaycanın Təbriz şəhərinə səfər edib. İran prezidenti səfər zamanı Azərbaycanlıların milli şüarları ilə qarşılaşıb. Soydaşlarımız Ruhani Tür Şərifi salonundakı çıxışı zamanı ona 4 il öncə verdiyi vədlərin yerinə yetirilmədiyini xatırladaraq cəhd-dəhlik daşıdığını vurğulayıblar. Həsən Ruhani Azərbaycan var olsun, istəməyən çor olsun. Tür dilində mədrəsə olmalıdır hər kəsə. Haray, haray mən Türkəm və başqa bu kimi şouarların qarşısında tüksədir deyil, bir güclü ruhiyyətdir deyərək öz çıxışını davam etdirib. Çıxış mərasiminin təşkilatçıları əhalidən Ya Hüseyn, Mir Hüseyn şouarının səsləndirilməsini istəyiblər, lakin soydaşlarımız milli şouarlar səsləndirməklə kifayətləniblər.